Mən Ələkbərov Şahnaz Abbas kızım, Uzaq rayonu Alpı kəndi sakini. Orada yaşayıram. 91'de 4 tane oğlum el ele tutulub, bir kardeşim kapıdan çıxıb. Qarabağ müharibəsinə. Kardeşim yanvarın 16-sında şəhid gəlib. Oğlum aprelin 19-unda şəhid gəlib. Bir oğlum birinci qrup el ele gəlib. O birsilər də birinin gözü görmür, əlilliyə çıxarda bilmədi. 9 ildi, 8 ildi ucarda qeydiyyatdayam. Mən öy növbəsində adım yox, heçə adım var, ancaq məni alladırlar. Yalandan deyirlər, 54-cü adamsa, məndən qabağa neçə dənə adamlara ev veriblər, vizədən ev paylanıb. İstəyir mənzil evi, istəyir fərd evlər. Mən kirayələrdə qalıram, 100 madayda kirayə pulu verirəm. İynə dərmanıma çatmır. Özüm aldığım pensiyada. Heç ardan məbür köməklik yoxdur. Uzaq rayon Heydər Əliyev prospektində tikilən 4 mərtəbəli binada 32 mənzilli evdə şəhid ailələri ilə Qarabağ əlillərinə tikilib. Orada mən şəhid olmayan, ona Qarabağ əlli olmayan evləri veriblər pulu ilə. Amma mən orada burada qalıram. Bir oğlum Ələkbərov Məhəmməd Mehdioğlu şəhid olub. Qardaşım Rəsulov Qadir Abbasoğlu şəhid olub Qarabağda. Bir oğlum birinci qrup Ələkbərov Fətəli Mehdioğlu birinci qrup əli. Bir oğlum orada gözündən zəfər, Ələkbərov Zəfər gözünün biri görmür. Gedib Qarabağda gözündən zədə alıb əlilliyə çıxarda bilmirəm. Hara getdim, hara apardım, pulu istədilər məndən. Arzu Qaparovun dövründə verilib hamısı puluna, mən orada burada qalıram. Yoldaşım Böyük Vətən müharibəsinin iştirakçısı olub, Ələkbərov Mehdi Dadaşoğlu. 14 dənə uşağım olub, 10 oğlum, 4 qızım. 2008-dən qeydiyyata alınmışam ev növbəsinə. Məni alladıblar, indi 2015-dən gəlib mən qeydiyyata alıblar, ora bura ərzə onda yazandan sonra. Ayb olsun onlara, ar olsun onlara ki, şəhid əlil anasın alladırlar. Arzu Qaparov, Yaşar Məmmədov, fərarı olanlara, Qarabağı tanımayanlara ev veriblər, mənə orada burada qalan mənə ev verməyiblər. Bir neçə əlim ondan qabaq orada Qarabağ şəhid ailələrinə ev paylananda ora getdim ki, mənə də ev verin, mən də şəhid anasıyam. Ziya Məmmədov, qardaşı Elton Məmmədov polis çağırdırıb, mən qolumu burdurub, mən döydürdü. Çox ar olsun ona. Cənab İlham Əliyevdən, Mehriban xanımla çox belə xahiş eləyirəm. Məni evlə təmin eləsinlər. Çox xahiş eləyirəm. Mənə ev versinlər, evlə təmin eləsinlər.